İsveçin dəstək məqsədilə göndərdiyi hərbi texnika Ukrayna ordusuna çatdırılıb. Qazetəs xəbər verir ki, bunu CVT telekanalına müsahibəsində başkomandan Mikhail Budin bildirib. O deyib ki, nəqliyyat başa çatıb, materiallar və avandanlıqlar ünvana yetişib. Fevralın 27-sində İsveç hökuməti Ukraynaya hərbi dəstək göndərəcəyini bildirmişdi. Hərbi dəstəyə 5000 dəbilqə, 5000 güllə keçirilməz jilet və 5000 birdəfəlik tank əleyhinə qumbara atan Panzer Scott 86 daxildir. İsveç bunun 43 milyon dollar həcmində olduğunu vurğulayıb. Eyni zamanda Ukrayna Mərkəzi Bankına ölkənin silahlı qüvvələrini dəstəkləmək üçün 500 milyon kron, 52,63 milyon dollar dəyərində yardım ayrılıb. İsveçrənin baş naziri Andersen sözlərinə görə İsveç adətən daxili münaqişələrdə olan ölkələrə belə yardım göstərilir. Qeyd edək ki, bu İsveç üçün unikal hadisədir, 1939-cu ildən sonra göstərilən ilk yardımdır.